bir şiir təqdim edeyim. Oğlu Şəhriyar barəsində. Mən onu yazanın kim olduğunu bilmirəm. Amma istərdim ki, onu səsləndirir. Biraz aparatla bağlı şey var, yəni səslər. Onu öyle çox səs edəndə mən də səsimi çatdıra bilmirəm. Getdin düşmən üstə, şikəstlə, ürəklə. Nərən haray saldı elə Şəhriyar. Qələbə soraqlı min bir diləklə, nəfəsin qarışdı gülə Şəhriyar. Sən dağlar boynunda dünyaya gəldin, vətənin müqəddəs bir ocaq bildin. Təki vətən sağ olsun deyərək öldün, çiynində yurd adlı kələ Şəhriyar. Sən yandın torpağın yanar oduna, sən yandın torpağın yanar oduna, nəğmələr söylənir sənin adına, cənnətdə yetişsin Tanrı dadına, şöhrətin bənziyir belə Şəhriyar. Ala bilməsən də ömürdən kamı, oldun haqq yolunda zəfər ilhamı, İndi qürur duyur səninlə hamı, dastanın müşürdür dilə Şəhriyar. Yaşa tarixlərdə belə Şəhriyar. Allah rəhmət eləsin Şəhriyarı da, onun simasında cəmi şəhidlərimizi də. Allah valideynlərindən səbir versin.